məqsəd oydu ki, bizim bu tələbələrə, məktəbə gedənlərə daha hazırlaşmağı rahatlandırmaq üçün. Bir dəfə dostumla gəzirdik, gördüm ki, orada tələbələr keçirdi və şikayət edirdilər ki, tipoqrafiya biraz gecikir bizim abituriyentlərimizlə. Getdi, bugün ala bilmədik, tapa bilmədik, necə hazırlaşacaq? Mən de dedim ki, bugünkü rəqəmsal industriyanın olan işini biraz rahatlaşdırmaq olar tələbələr. Təqribən bir 50 mindən sual var orada, bütün 7 qrupa daxil olan və gedə-gedə inşallah artacaq. Çünki bugünə kimi biz indi bu söhbəti apara-apara mənim proqramistlərim kontenti davam edirlər doldurmağa. İnşallah görərik də, çünki bugünə qədər heç xəbərimiz yox idi ki, bu koronavirus gəlib çıxıb bizi evdə oturduracaq. Ona görə də məncə inşallah indi hər şey düzəlsə, mən arzulayıram ki, əlbəttə ki, bu koronavirus qutarsın, tipoqrafiya yenə davam eləsin işləməyə. Əlbəttə fiziki əşya daha maraqlıdır nisbətən rəqəmsal. Amma indiki zamana görə hələlik ki, biz gözləyirik bu vaxtı. Deyirəm ki, bu müvəqqəti olaraq çox yaxşı bir alternativ. Hələlik yox. İndi bizim ən önəmli məqsədimiz Azərbaycandır. Çünki bütün dünyada rəqəmsal industriya inkişaf edir. Bizdə hələlik belə də çox populyar deyil. Ona görə biz birinci addım attıq və inşallah mən özüm inanıram ki, bu gələcəkdir.